قل الله أعبد مخلصا له ديني. عليكم السلام ورحمة الله وبركاته. Deməli, nəsx elmi, yəni bir hökm gəlir, əvvəlkisinin hökmünü silir. Bir hökm gəlir və əvvəlkisinin hökmünü silir. Və ola bilər ki, bu Quranda olsun və yaxud da ki, ola bilər ki, sünnədə olsun. Yəni, ola bilər ki, ayə hədisin hökmünü silsin və yaxud da ki, ola bilər ki, həmçinin sünnə Quranın hökmünü silsin. Və sünnənin Qurandakı bir ayəni nəsx etməsi barəsində alimlər arasında ixtilaf var. Yəni, böyük usulçular, usulçuların, usul alimlərinin çoxusu o görüşdədir ki, sünnə Quranı silmir. Əlxüsusda ki, əhəd hədislər, mutavatir hədislər yox. Mutavatir hədislər deyirlər ki, silə bilər. Ola bilər ki, mutavatir hədis Quranda bir hökmü silsin, nəsx etsin. Amma əhəd hədislər deyirlər ki, Quranın, yəni mutavatiri nəsx edə bilməz. Və usul alimlərinin çoxusu da və İmam Əhməd də və İmam Şafi rahimahumullah da yəni bu görüşdədirlər ki, əhəd hədislər Quranın nəsx edə bilməz. Və digər görüş, ikinci görüşdür ki, yəni bir neçə az bir qism olan usul alimlərinin görüşüdür və bu da ki, odur ki, əhəd hədislər madam ki, sabit olub bunun ayədən sonra gəlməsi, yəni ayə nazil olandan sonra bu əhəd hədisin deyilməsi varid olub və bu səhihdir və bu əhəd hədislər ayəni nəsx edə bilər və daha səhih olan bu ikincisidir. Yəni, nə qədər cümhurun rəyi digər rəy olsa belə, daha doğrusu, inşallah ki, əhəd hədislər hər hansısa bir ayəni nəsx edə bilər. Və Allah subhanahu taala Quran-ı Kerimdə buyur ki, قُلْ لَا أَجِدُ فِي مَا أُوحِيَ إِلَيَّ مُحَرَّمًا عَلَى طَاعِمٍ يَطْعِمُهُ إِلَّا أَنْ تَكُونَ مَيْتًا اَوْ دَمًا مَسْفُوحًا اَوْ لَحْمَ خِنْزِيرٍ. Yəni, Allah subhanahu taala bu ayədə nə deyir? De ki, mənə vəhy olunan ayələr içərisində yemək yiyən kimsəyə haram olan yalnız nədir? Qandır, axıdılan qandır, meyitdir və donuz ətidir. Yəni, yalnız bulardır. Amma biz bilirik ki, sünnədə nə qədər haram olan şeylər var. Yəni, o bu ayədə bildirilmədi ki, yəni, ev eşəyinin haram olması. Amma sünnədə bu bildirilib. Aydında sünnədə bu bildirilib və həmçinin sünnədə digər heyvanlar bildirilib ki, bunların haram olması. Amma ayədə bu bildirilmədi və məlumdur ki, hədis ayədən sonra deyilib. Yəni, hədislə ayə arasında illərlə fərq var. Yəni, ayə nazil olduqdan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, ev eşəyinin haram olmasını və bu da göstərir ki, əhəd hədisdir bu ev eşəyinin haram olması və bu da göstərir ki, əhəd hədislər də ola bilər ki, mutavatir, yəni Qurandan hər hansısa bir hökmü nəsx etsin. Allah aləm daha səhih olan da budur. Qulillahə əbudu muxlisan ləhu dini.